Bugün qəhrəman şəhidlərimizdən, qəhrəman oğullarımızdan biri olan şəhid Eyvazov Samir Elmaroğlu'nun anım günüdür. Allah ruhunu şad eləsin, Allah doğmalarına səbir versin. Qeyd edeyim ki, Samir evli idi, vətənə əmanət, bizlərə əmanət bir oğul balası var. Allah onu qorusun. Çox güman ki, bu da oğlunun atasının gül hədiyyəsidir anım günü üçün. Sən bizim üçün bir qəhrəmansan. Əziz, dəyərli qardaşımız, şəhid qardaşımız. Şəhadətin mübarək olsun. Ruhun şad olsun. Allah anana, atana, doğmalarına, əzizlərinə bol-bol səbir versin. Haqqını bizlərə halal elə, yaraşıqlı şəhidim.